Füzuli şəhərində məktəb yaşı uşaqlar və onların valideynləri üçün sağlam həyat tərzinin təbliğinə həsr olunan maarifləndirici tədbir və aksiya keçirilib. Maarifləndirici tədbir və aksiyada 300-ə yaxın şagird, müəllim və valideyn iştirak edib. İctimai səhiyyə və islahatlar mərkəzi nümayəndələri sağlamlığın qorunması, sağlam həyat tərzi və digər mövzularla bağlı təqdimatlarla çıxış ediblər. Həmçinin Səhiyyə Nazirliyi İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən hazırlanaraq istifadəyə verilən Sağlam Uşaq internet portalı sağlamushaq.az və belə əlavəsi barədə geniş məlumat təqdim olunur bildirilib ki, şagirdlər, müəllimlər və valideynlər üçün nəzərdə tutulan portalda sağlamlığın qorunması və möhkəmləndirilməsi ilə bağlı faydalı məlumatlar, maarifləndirici materiallar, video çarxlar və interaktiv oyunlar toplanılıb. Tədbirdən sonra keçirilən maarifləndirici aksiyada sağlam həyat tərzi geniş təbliğ və təşviq olunub. Zərərli vərdişlərin fəsaddlarını təsvir edən rəslər sərgilənib. Həmçinin şagirdlər arasında əldə edilən biliklərin möhkəmləndirilməsi istiqamətində sağlam həyat tərzinə dair interaktiv viktorina təşkil edilib. Aksiya iştirakçılarına sağlam tərzinə təbrik edən hədiyyələr təqdim olunub. Qeyd etdik ki, Səhriyə Nazirliyi tərəfindən işğaldan azad olunan digər ərazilərdə də davamlı olaraq maarifləndirici tədbirlərin və müayinə aksiyalarının keçirilməsi nəzərdə tutulub. Bugünkü tədbirimizin əsas məqsədi sağlamlığın qorunması və möhkəmləndirilməsi istiqamətində, sağlam həyat tərzi istiqamətində əhali arasında geniş təşviqat aparılmasıdır. Bu tədbirlər, bu maarifləndirilmənin erkən yaşlarda, məktəb yaşı uşaqlar arasında aparılması çox vacib bir addımdır. Çünki uşaqlarımızın sağlamlığının qorunması, mükəmməlləndirilməsi dövlətimizin çox diqqətində dayanan əsas məsələlərdən biridir. Sağlamlığın qorunması istiqamətində ən vacib addımlardan biri də erkən yaşlardan uşaqların məlumatlı olması, maarifləndirilməsi və onlarda çox erkən yaşlardan sağlam davranışın formalaşdırılmasıdır. Elvin Qudratov, Aydin Yavərzadə bu gün informasiya proqramı üçün